Düz qarnı göbələkdir. Kolların dibindən qalxır, baxın. Qabaqda da var. Deməli, aprel ayın əvvəlindən axırına kimi bir ay müddətində, belə deyək də, sroku var, müddəti var ki, yəni göbələklər yetişir və tez də xarab olur. Çox xeyirlidir. Baxın, burada da belə var, amma hələ ki, balacadır. Baxın. Təzə çıxır. Belə. İnşallah böyüsü də çıxar qarşımıza. Çəkib görsələr. Ha, belə. Çox xeyirli göbələkdir. 2 kiloqramı 25-30 manata olur. Bir aylıqda müddəti var, dediyim kimi. Qopardırıq. Kötüyü qalır orada. Bıçağını da kəsirlər belə. Əndində daha. Bu artıq biraz fərqli rüzgarındır. Biyakçılardan fərqlidir. Biraz böyüdü. Qara. Belə. Belə. Orada bir dənə böyüsü də var. Elə yerlərdə çıxır ki, yəni gözlə, diqqətlə baxmasan görsənmir. Biraz o birlərdən daha böyük. Belə davam edək görək. Daha nələr var. Quzqarın da deyilməsi gördüyünüz kimi quzunun qarnına oxşuyur. Ona görə maraqlı. Belə yəsində belə qoparaq. Qəşi. Belə olsamsa əlad. Deməli, quzqarının bişirilməsi çox sadədir. İsti su ilə yuyulduqdan sonra deməli, suda qaynadılır 15-20 dəqiqə. Sonra xırda doğranmış soğanla qovrulur. Daha sonra üzərinə yumurta vurulub süfrəyə verilir.